Kənd Təsərrüfatı Nazirliyi yanında Aqrar Xidmətlər Agentliyi və Dövlət Toxum Fondunun təşkilatçılığı ilə Xaçmazda toxum sərgi satış yarmarkası təşkil olundu. Sayca 6-cı olan yarmarkada 20-dən çox toxumçu 30-dan artıq sortun toxumunu təqdim etdi. Uzun illərdir şimal bölgəsində əkinçiliyi ilə məşğul olan fermerlərin ən böyük çətinliyi keyfiyyətli toxumla bağlı idi. Belə ki, keyfiyyətli toxum əldə etməkdə çətinlik çəkən fermer yüksək məhsuldarlıq əldə edə bilmirdi. Lakin bu kimi satış yarmarkalarının keçirilməsində də məqsəd birbaşa olaraq fermeri keyfiyyətli toxumla təmin etməkdir. Məhz bu baxımdan yerli fermerlər də yarmarkanın təşkilini yüksək qiymətləndirdilər. Əkinçiliyin əsas bünövrəsi, bez sütunu toxumdur. Biz uzun illərdir bazarlardan alıb bitişmiş, keyfiyyətsiz toxumları səpirdik, məhsuldarlıq olmurdu, xərci, borcu ödəmirdi. Ona görə də bu belə məsələlərin, bu bizim Kənd Təsərrüfat Nazirinin belə yarmarkaların təşkil eləməsi bu böyük işdir. Böyük bu toxumçuluğa, əkinçiliyə verilən diqqətdir, önəmdir. Yarmarkanın təşkili toxumçuların da satış prosesinə müsbət təsirini göstərməkdədir. Onlar həmçinin satdıqları toxumun keyfiyyətinə zəmanət verdiklərini bildirdilər. Biz də öz toxumlarımızı çıxarmışıq sərgiyə, fermerlər də gəlir. Bunlar da indi hal-hazırda özünüz bildiyimiz kimi etiketkalarda təzə GPS-lər var. Vurmağınla həmin toxumçunun hardan aldığı toxum, hətta aprobasiyası, sertifikatları, hamısı orada sənədləri tam aydın şəffaf görsənir. Zamanət də veririk. Sadəcə olaraq fermer agrotexniki qaydada taxılın səpinin aparsın. Əvvəlki yarmarkalardan fərqli olaraq bu dəfəki sərgiyə buğda toxum sortları ilə yanaşı meyvə tingləri də çıxarılıb. Bu da öz növbəsində keyfiyyətli ting əldə etmək istəyən fermerlərin işini asanlaşdırıb. Məqsədimiz də budur ki, bizim fermerlərə, xüsusilə tingçili ilə məşğulan fermerlərə keyfiyyətli mikroxlon üsulla çaxaldılmış vegetativ calağacılar vermək və bunun əsasında yüksək keyfiyyətli ting istehsalı əldə etməkdir. Məqsədimiz budur ki, bizim təqdim elədiyimiz calağacılar həqiqətən yüksək keyfiyyətli əkin materialı, tingi yetişdirməsə zəmanət verilir. Ona görə ki, bu calağacılarda hər hansı bir çəyirdəklisə də tumlu meyvə bitən calağı üçün bütün lazımı imkanlar var. Calağın da tutma faizi digər calağacılara nisbətən daha yüksəkdir. Kənd Təsərrüfatı Nazirliyinin şöbə müdürü Vüqar Hüseynovun sözlərinə görə, artıq bölgələr üzrə sonuncu olan yarmarkada qarşıya qoyulan hədəfə nail olunub. Əsas hədəf isə fermerlərin keyfiyyətli toxuma əl çatanlığını təmin etmək idi. Artıq o fermerlərin ki, yaxşı toxumu hardan alaq sualı arxa mərhələdə qalır. Biz artıq bu mərhələni keçmiş sayılırıq. Çünki bura gələn fermerlər özləri ən müxtəlif toxumçuluq təsərrüfatları tərəfindən satışa çıxarılan, sərgilənən toxum növlərlə tanış olurlar, xüsusiyyətlərlə tanış olurlar və biz hesab edirik ki, payızlıq əkin ərəfəsində bu cür yarmarkaların təşkili nəticə itibarilə fermerlərimizin daha düzgün toxum seçimi etməsinə səbəb olacaq və biz bunun real nəticəsini önümüzdəki mövsüm başı çatdıqdan sonra biçin dövründə görəcək və nəticə itibarilə bu cür tədbirlər sonda düzgün toxum seçiminə əsaslandığına görə məhsullarının taxılçılıqda artmasına müsbət təsir göstərəcək. Qeyd edək ki, yarmarkada Aqrar Xidmətlər Agentliyinin müvafiq qurumları, Aqrar Kredit və İnkişaf Agentliyi, Aqraservis Açıq Səhmdar Cəmiyyəti, Azərbaycan Toxumçuları Assosiasiyası, Kiçik və Orta Biznesin İnkişafı Agentliyinin struktur bölmələri, Əkinçilik, Meyvəçilik və Tərəvəzçilik Elmi Tədqiqat İnstitutları, toxum istehsalı və satışı ilə məşğul olan şirkətlər, eləcə də fermerlər iştirak etdilər. Tədbirdə çıxış edənlər ölkəmizdə kənd təsərrüfatının inkişaf etdirilməsi və müasirləşdirilməsi istiqamətində mühüm işlərin görüldüyünü qeyd etdi. Bildirildi ki, kənd təsərrüfatı istehsalçılarına dövlət dəstəyi davamlı şəkildə həyata keçirilir. Bugün ölkəmizdə kənd təsərrüfatı məhsullarına olan tələbatın yerli istehsal hesabına ödənilməsi və ixrac imkanlarının artırılması sahəsində ardıcıl tədbirlər görülür. Müasir aqrosistemlər qurulur, yeni torpaqlar əkin dövriyyəsinə qatılır. Torpaq mülkiyyətçiləri texnika və gübrə ilə təmin edilir.